200 ildən çoxdur ki, sülh şəraitində yaşayan İsveçdə müharibə ola bilər. Belə ki, mülki müdafiə naziri Karl Oskar Bohlin Rusiya ilə müharibənin başlaya biləcəyi ilə bağlı vətəndaşlara xəbərdarlıq edib. Həmçinin yaxın gələcəkdəki savaş ehtimalına qarşı xalqı hazır olmağa çağırıb. Tarixə nəzər salsaq görərik ki, İsveçin 210 il bundan əvvəl mübarizə apardığı ölkə də məhz Rusiya olub. Stokholmun Moskvanın təhdidlərindən duyduğu narahatlığın əsas səbəblərindən biri isə 2 ilə yaxındır Kiyevlə davam edən müharibə. Belə ki, müddətin uzanması bütün dünyada olduğu kimi Avropada da çox ciddi problemlər yaradır. İsveç rəsmiləri isə belə hesab edirlər ki, Moskva Kiyev ilə müharibədə qalib gəlsə, bu Avropa ölkələri üçün əlavə təhlükələr yarada bilər. Təhdidlərin isə özünü ilkin olaraq İsveçdən başlayaraq göstərəcəyi gözlənilir. Diqqət çəkən məqamlardan biri də hazırda iki ölkə arasında müharibə ehtimalının nə dərəcədə real görünməsidir. Proseslərin gedişində əgər doğrudan da Rusiya Avropa istiqamətində gedəcəksə, Rusiya ciddi təhlükələr görəcəksə Avropadan özünə qarşı, onda böyük ehtimalla İsveçə qarşı da hansı hərbi əməliyyatları Rusiya başlaya bilər. Stokholm rəsmisinin savaşa dair açıqlamasının bir digər səbəbi də hazırda İsveçin NATO-ya üzvlüyü prosesi ilə bağlıdır. İndiki məqamda bununla əlaqədar olaraq Türkiyə parlamentində aktiv müzakirələr aparılır. Mövcud vəziyyəti isə Rusiya qarşıdır. Çünki Moskva müxtəlif vasitələrlə NATO-nun genişlənməsi məsələsinin qarşısını almağa çalışır. Rusiyaya qonşu olan və Avropada yerləşən ölkələrin alyansa üzv olmağı bu qədər arzulamalarının səbəbi Moskvadan qorunmaqdır. İsveçin müdafiə məqsədli atdığı addımlardan digəri də hərbi sənayelərini gücləndirməkdir. Yəni İsveçlə həm də Finlandiyada indi başa düşürlər ki, Rusiya ilə müharibə sanki qaçılmazdır və onlar öz təhlükəsizliyini təmin etmək üçün nə etməlidirlər? Təbii ki, öz müdafiə sənayesini gücləndirməlidirlər. Eyni zamanda NATO-nun tərkibinə daxil olmalıdır. Və bugün Finlandiya və İsveçin məhz NATO-ya daxil olmağı can atmasının əsas səbəbi məhz Rusiya tərəfindən gələn təhlükəsizdir. Onlar öz təhlükəsizliyini təmin etmək üçün məhz NATO-ya sığınmağı rəhbər tutar. İsveçin sözü gedən bəyanatına bənzər açıqlamaların bir müddət əvvəl Finlandiya rəsmilərindən gəlməsi də diqqət çəkir. Ekspertlər bu cür çağırışların sadalanan səbəblərlə yanaşı NATO-ya üzvlüyün daha tez qəbul edilməsi məqsədi daşıdığını da bildirirlər. Bütün hallarda isə Stokholmun alyansı üzvlüyü ilə bağlı müzakirələr aparılır. İki ölkə arasında savaş ehtimalları isə Türkiyənin yekun qərarı, eləcə də Rusiya-Ukrayna müharibəsinin gedişindən asılı olacaq.